Bu gün toyumuza bir sürpriz qonağımız da gəldi. O da Azərbaycanda tanınan bir müğənnidir, sevilən bir müğənnidir. Afət Fərman qızı. Görək Afət xanım toyumuza gəlib. Maşının nömrəsinə bax. 10 KV 002. Nömrəsi maşından bahalıdır. Ay Afət xanım, salam, necəsiz? Sizi xoş gördük bu yağış havada. Xoş gəlmişsiniz. Nətər? Salamlayıram. İlk öncə deyim, subaysan? Evlənmişəm. Ay maşallah, onda balanın toyunda inşallah. Toya gələn insan necə olar? Əhvalı əla olar, Süperəm. gözəl olar, Süperəm mən. Siz maşına yaraşırsınız, maşın da sizə Çox sağ olun, var olun. Başlayaq. Başlayacağıq. Bu maşını qiyməti nədir, onu bir də bilmək istəyirəm. Bunun qiymətini istərdim ki, bizim kameralarımıza. Bax, ürəkli bir xanımsınız, sözü düz deyən bir insansınız da. İstərdim ki, maşının da qiymətini deyərsiniz. Bunu bilənlər bilir, mən niyə sevmirəm qiymət deməyi. Vallahi sözə söhbətə qoyacaqlar. Göz dəyənlərin gözü dəyəcək. Kimlərin səncə gözü dəyər? Ən çox kimin gözü dəyər? Müğənnilərin. Hansıların? Paxılların. Paxılların adını deyə bilərsiniz. Hamı bilirdi. Kimdir? Biri N ilə gəlir. Aha. Biri nədir yadıma sal. Sonra biri R. Kimdir? Rahidə Baxşıyeva. Yox, o yaxşı qızdır. O paxıl deyil. Sonra bir adını denə bilək. Var R. N eləmir. S. O nə qədərdir? Hə, F. Bu kimdir? Fatimə. Hörmət tamaşası. Deyəsən Fatimə ilə Afətin arasında bir-birinin gözü götürmür. İnşallah. Əslinə qalsa, mənim bu sənətdə dostum ancaq oğlanlardır. Naziyən xanım çıxmaq şərti ilə müğənni xanımlardan deyirəm. Mən heç kimdən özümə yaxşı münasibət görmədim, dəstək görmədim. Yerdə qalanların Allah hamısının canını sağ eləsin. Amma paxıllıq pis xəstəlikdir. Paxıl artmır. Maşını neçə almısan? Qiymət nə? Sözdən yayınma. Qiymətin nə edirsən, alırsan, yoxsa mənə maşın almaq istəyirsən? Yox, pulum var, kasıb oğlan. Mən bunu almısınız yoxsa hədiyyədir? Allah eləməsin ki, yox Allah eləsin, amma ki məndə o bəxt hardadır, onu demək istəyirdim. Bu boyda maşın sizə hədiyyə elədilər. Allaha and olsun. Bəxtin eləyən yer deyildi, nə də bu hədiyyə deyil, and olsun Allaha. Əlbəttə mən 20 ilə yaxındır el şənliklərindəyəm və öz zəhmətimlə xalqımızın mənə layiq gördüyü hələ ki budur. İndi davam eləyirik də, inşallah yaxında biraz başqa. Qiyməti nədir? Mən artıq elə xanım var, qab-qacağa bütün günü, yəni onu alır, bunu satır. Məndə artıq maşına qarşı hobbim var, belə deyim. Niyə də olmasın? Əziyyət çəkirsən, zəhmət çəkirsən, niyə də olmasın? Həyatda sevir ki, sevdiyi müğənni gözəl maşın sürsün. Mən də uşaq vaxtdan velosipedlərim olub, arzum olub ki, böyüyəndə inşallah əlim çörəyə çatanda sevdiyim maşınları alım. Bundan əvvəl Qalik idi, onu satdım, üstə də əlavə elədik, bunu aldım. İndi bunu satıb son model Qalik alacağım inşallah, ona hazırlaşıram. O gözü götürməyən müğənnilər var, onlar indi gözü götürməyəcəklər. O Qaliklərdən sonra təzələri çıxdı deyə, mən onu yəni satdım, üstə əlavə elədik, bu ondan bahalıdır. İndi 2020-ci ilin Qaliki bilənlər bilir. Vay, gecə də yatanda ona baxıram, səhər də oyananda ona baxıram, Azad. Baxın Afət xanım dostları, baxın. Qaydacam ona, bundan narazı deyiləm, ola bilər bu da qalar. Amma biraz yəqin çatmasa nəsə. Fatimədən, digərlərindən, bax niyə narazsınız, nətər oldu Mən siz? onu çəkmədim, bax Fatiməni sən dedin. Mən demədim, siz fı deyəndə mən başa düşdüm ki, o da xınıya gedir, siz də bir-birinizin bazarına girirsiniz, onu fikirləşdim. Fatimə də yaxşı qızdır. Amma ümumi bir söz deyəcəm. Bu sənətdə dost yoxdur, biləsiz. Mənim dostlarım bu sənətdə olan oğlanlar, bəyəfəndilərdir. Bir də haqsızlıq eləmiş olaram Naziyən xanıma. Çünki onun necə deyim, onun sözü ilə sənətə qayıtmışam Azad. Gəlib evimdən məni öz maşınına oturdub televiziyaya aparıb ki, sən oxumalısan. Amma bu hər adamın işi deyil ha, Naziyən xanımın işidir. İkimiz də eyni yolda oxuyuruq. Yəni öz elə bir çörəyinə şərik gətirib də. Hələ toylara aparırdı məni yanında, pulunu bölüb mənə verirdi. Nə gözəl, nə gözəl. Afət xanım, şəxsi həyatınızda dostunuz var, yoxsa dostunuz yoxdur? Şəxsi? Var. Sevgi yəni demək istəyirsən, sevgi var əlbəttə. Sevgisiz oxuya bilmirəm. Hələ bayaq o mahnını elə... Sevginin kimdir? Həciz ad deyir ki. Həciz deyir ki.
Elə bir dənə deyəcəm, uzaqda olsan da mənə zəng elə hərdən. Görüşməsək də danışaq xatirələrdən. Buradan bütün izləyicilərimizə salamlar. Belə Salamlar. deyim. Afət xanım, qısa olaraq bir şey də deyim mən sizə. Toya gəlmişik. Toydur. Hər bir insanın həyatında o xoş gün olur, özəl bir gün olur. Sizin də həyatınızda olubdu, o toy olubdu, vağzalı olubdu. Vağzalı ab-havasına neçə yaşınızda, yəni şimdi siz evdən çıxmısınız? 96-cı ildə vağzalı, onda vağzalını başa düşmürdüm. Vağzalını indi başa düşürəm. Bax, indi tam məqamıdır. Hələ onda həyat da dərk eləmirdim. İndi həyat dərk eləyirəm. Məni danışdırma. Danışın, biraz danışın. Hə, ola bilər də ki, toy etdik. Ola bilər. Çəkər. Toy olacaq. Ha, necə bilmirəm. Kimi çağıracaq? Toy olacaq. Görək. 2020-ci ildə, hə? Ola bilər. Hörmətli tamaşaçılar, Şua TV-nin toyunda Afət Fərmanqızının toyu olacaq. 2020-ci ildə bunları da Şua TV toyu gəlib çəkəcəkdir. Məndən olsa toy olar. Bəy biraz utan. Ay hardandır, kimlərdən? Yox da mən gözə gəlirəm. İnarsız. Day belə elə gözə gəlirəm ki, ona görə qoy bəzi şeylər sirri qalsın. Arxa bana ondan sonra deyək. İnşallah. Bəyin adını çəksin uğurlayarlar. Hə, düz deyirsiniz. Özü də bu dəqiqə show biznesdə bilirsiniz də yaman Bəy oğulları çıxıb, bəy oğulları. bəli, bəy uğurları çıxıb. İnşallah Afət xanım gedirik toya. Aramızı vurmasınlar. Vurmazlar inşallah. Elə bilirəm ki, elə yaxşılıq eləmişkən varlar. İnşallah. Gedirik toya. Toyda Pul yazılacam deyəsə sonu deyil. nə? Pul yazılmaq lazım. Bilmirəm. Hələm gedirik, o da bilmirəm. Bəlkə pul yazmadın, nəsə hədiyyə elədin. Bəlkə maşın hədiyyə elədin. Aha, hə, maşın. Sən bilirəm ki, onu eləyə bilərsən, amma o ürək səndə var. Maşın hədiyyə biraz Baha başı gəlir. Hə. Yox, yaxşı budur. Pəncərədən Gedək bax. elə sizin özünüzün bu gün toyda iştirak eləməniz böyük bir hədiyyədir. əziz izləyicilər, hə, pəncərəni aldıraq. Pəncərəyə bağlı var maşın. Aha. Afət xanım, toyda sürprizdir. Hələm toy əhli bilmir ki, Bilmirəm, hə. Afət xanım burdadır. İndi baxın görün mənə necə Toy necə qarşılayacaqlar? Afət xanım toyu necə əl alacaq? Cəmaət necə əl alacaq? Özü ol. Bax Allahın olsun bilmirəm, tanımıram kimlərdir. Hara toydu? Toy Lənkəran toyu Xaçmaz. Ay, ən sevdiyim cənub. Cənub Yolda toyları cənub üçün toyları. ürəyim gedir. Buradan öpürəm. Azərbaycanımızın hər yeri gözəldir. Mən özüm Tovuzdanam, amma Tovuzdan toy gələndə 2 qat artıq baha deyirəm. Lənkərandan toy deyəndə aşağı deyirəm. Çünki Lənkəranlılar daha mənim repertuarıma daha yaxındılar. Həm onlar məni çox istəyir, mən də onları çox istəyirəm, daha çox istəyirəm. Afət xanımın bu gün Bakı şəhərində toy qiyməti neçədir? Açıqlaya bilər? Ansamblımızdan 5000 manatdır. Yarım saatlıq 1500. 1500 manatdır. Rayonları neçədir? Rayonları? Tək ortalama 3000. 3000-ə gedirsiniz. Ansamblından yoxsa yarım saat, bir saatlıq? Yox, bütöv ansambl rayonlar 6000, 5000 baxır da elə rayon var ki, məsələn biraz da bahadır. Elə toy var 2-dən başlayır axşam 12-yə qədər. Burdan nəzərinizə çatdırım ki, bu tək mənim pulum deyil də, oradan hamının payı. Afət xanım, bu maşını neçə almısınız? Deyin gedək. Bunu Qalinvagenimi vermişəm. Az zeynlə deyin görək. Qalinvagenimi vermişəm, üstündə də 100 min manat pul. 100 min manat. Cəmi nə qədər oldu? 100 min manat olsa dollar. Dollarla aldıq. Dollar, 100 min dollarda pul. Əziz tamaşaçılar, əziz 100 mindən yuxarıdır. bəli, sonra da deyilə bizim pulumuz yoxdur, toylarımız yoxdur. Allah həmişə sizin toyunuzu çox eləsin. Pulunuz da həmişə Bizim çox eləsin. ölkədən gözəl ölkə Amin. yoxdur. Amin. İnsanlarımızın vəziyyəti gözəldir ki, biz hər gün toydayıq. Bu toyu mən eləmirəm ki. Bu toyu insanlar eləyir, düzdür? Biz də gedib oxuyuruq. İndi Allah nə qədər, özdə mən çox üzüyü olan müğənniyəm. Elə toy olur ki, havaya gedirəm. Hələ pul da yazılıram. Eləmi? İndi burada görək nə qədər. İndi oxuyacam da. Burada görək nə qədər yazdırasın. Onun Həmin vaxtı. Görək nə qədər yazdır. Görürsən. Gəl. Özüm. Dilə dişə salacağam. Gedək. Buyurun gedək. Sizin verilişə xatir yeni Ben düşmek istemiyorum. Ben istemiyorum. O günüdür əl çalın. Eşitmirəm əl çalın. Əl çalan yoxdur, gedək toyda qalacaqlar. Gəl. Gedək. Sən məni dilə dişə salacaqsan, camaat təyyarə alır. Nədir ki bu? Getdik.
Hə. Qulaq as. Canım. Oy bunlar. Bu artıq bu həyatdır da. Bir dəqiqə. Stop elə. Nə stop? Afət xanım. Niyə oldu bax? Niyə oldu bu ayrılıqlar niyə olur? Kim deyir ki ayrılmışam? Yox, həyat yoldaşınız. Mən həyat yoldaşımla 90 neçənci ildə ayrılmışam. Hələ ailə qurulmayıb ki, bir ayrılım. İndi tanışlıq ərəfəsi, bu kimi məsələlər. Atalar nə deyir? Deyir, gəlin atlandı, ya qismət. Bu həcci hara həccidir? Hansı həccidir? Nə bilirsən həccidir? Həcci deyil. Nə bilirsən demirəm. Həcci deyən kimi gözə gəlirəm. Afət xanımı hörmət tamaşası. Yəqin ki, Niyə abartmıram demirəm. Aha. Şəxsi məsələ olan kimi insanlar biraz hərə başlayır, biraz öz bildiyi kimi düşünməyə. Mən də hamıya cavabı verə bilmirəm. Hamıya cavab verirəm, oxumaq qalır. Ona görə də şəxsi həyatımdan bir kəlmə bunu deyəcəm ki, çox xoşbəxtəm. Çox xoşbəxtəm Nə gözəl. və hamıya sevgi arzu edirəm, saf sevgi. Amin. Gedək toya, bizi toyda gözləyirlər. İnanıram ki, çox gözəl və maraqlı toy hörmət tamaşası sizləri gözləyir. Gedək. Məni buradan centilmenlik elə. Yoldaşın qısqancdır. Hara qısqanır. Baş sənəti başa düşür. Gəl. Gəl, hörmət tamaşaçılar. Bəli, buyurun. Afət xanım. Salam, necəsiz? Afət xanımı canlı görmüşdünüz? Bəli. Harda görmüşdünüz? Hə? Harda görmüşsünüz canlı? Mən onu canlı həmişə Instagramı izləyirəm. Instagram yox, canlı. Buyurun. Hörmət tamaşaçılar, Afət xanım, buyurun toya gedək. Olar. Gəlin toya, gəlin Afət xanım mahnılarını oynayın sonra gedək. Toyda yoxsuzsa deməli onda. Siz çox şey itirdiniz, gəlin. Hörmət tamaşaçılar, hal-hazırda biz Afət xanımla bərabər toya gedir. Bax, bugün bəyin valideynləri də çıxış edir. İnanıram ki, maraqlı bir toy bizləri gözləyir. Buyurun, gəlin. Çox sağ olun, biz də sizə təşəkkür edirik. Afət xanımı Allah mübarək etsin. salam bir daha da əziz məclis əhli. Afət Fərman qızı tanıyanlar var. Tanıyırsınızsa alqışlayaq. Afət Fərman qızını çox istəyirsiniz. Çox istəyirsinizsə bir dənə gürültülü alqışlar. Təşəkkürlər. Əziz dostlar, bu gün də Şua TV-nin toy rubrikasında sağ olsun Afət xanım bizim dəvətimizi qəbul edib gəlibdir. Afət xanım, bu meydan, bu da siz. Təşəkkürlər. Təbrik edirəm, gözünüz aydın olsun. Özünüzə bir alqış edin lütfen. Kapırlar gəlir sizlər üçün. Kulağın gözlərəm. Hepiniz gəldiniz, durun gəlin. Analar bizlər. Buyurun gəlin. Bravo gelsin.
baxırsan? Hə. Baxırsan?